belə də məs قولaq tərəf Səbail komandası bu il yaranı və belə deyək çempionatın debutantıdır və buna baxmayaraq maksimum nəticə ilə hazırda ötən turun ötən mövsümün daha doğrusu gümüş mükafatçısı, gümüş medallarının qalibi Qaradağ və Höçbatana başa baş mübarizə aparmağı ilə yadda qalır. İndi isə heyətlə təalüş olaq. Qarabağ və Höçbatan komandasının heyətində qapıda 12 Elçin Sadiqov, 6 Natik Kərimi, 38 Mübarək Şaquliyev, 3 Nica Əskərov, 20 Elmir Məmmədov 14 Elgiz Kərimli 8 Əmi Mustafaev 55 Tanırverdi Məhərrəmli 27 Bəxtiyar Sultanov 21 Əli Qulumanov 19 Hüfət Məmmədov komandanın baş məssisi Əfqan Talıbov. Hakimlər bizə təqdim olunur. Qeyd edək ki, bu oyunda ədaləti Ömərpaşayev qoruyacaq. Baş hakim Məsuddur. Köməkçi hakimlər Kniyas Əmraslanov və Akif Əmrəli olacaq. 4-cü hakim isə Ramiz Məhərrəmovdur. Qonaq komanda Səbail komandasının heyəti bizdədir artıq Ə, təqdim olunur Səbail komandasında qapıda 13 Əli Həsənli 3 Saşıyınsoğlu 4 Ruslan Cəfərov 7 Orxan Səfəyaroğlu 9 Elvin Adişirinli 10 Fərid Səməzadə 11 Bəxtiyar Məsməliyev 14 Anar Babayev 21 Xəyalquliyev 55 Asif Mirili 77 Təyyar Məmmədov Komandanın baş mərcisi Elman Sultanov. Ə, Turantovuz, Qara Dağlı Ökbatan və Səbail komandaları idi. Turantovuzun nəticəsini də barədə məlumat verdim və qarşılaşma başlayır. Digər iki komanda maksimum nəticə göstərən komanda olsa, artıq Bu qarşılaşmanın startını verirlər. İlk olaraq Məz Qarabağ Neftpetan e, komandası e, topu oyuna daxil edir sağ tərəfdən. Neftpetan komandası sol tərəfdən hücum qarışa. Qafə doğru zərbə vurmağa çalışır, amma ötürmə etmək qərarına gəlir, lakin bu məqamda ötürmə çaşıqın sol tərəfə gəlir, çatmır. Bu məqamda, bu məqamda onun komanda yoldaşı Əliqulə Manafovun ötürməsi bir qədər e, arxa istiqaməti oldu və nəhayət Rüfət Məmmədov e, istədiyi zərbəni vura bilmədi. Topdan xeyli irəlidə idi. Episodun təkrarını da izləyirik. Məz e, Əliqulə Manafovun ötürmə sindən sonra kapitan Rüfət Məmmədov epizoda ə, çox yaxın idi. Qopan komandasının cərmə meydançasına yönəlsin. Türü mega istiqamətində yaxşı fürsət əldə etmişdi hazırda Səbail futbolçuları, lakin bu epizodda fərqlənə bilmədilər. Qonaqlar açdı biz bunu izləyəcəyik. Cərmə zərbəsi yerinə yetirilir. Elçin qapısını tərk etdi. Əli ilə yumruğu ilə topa toxunmaq istədi. Bundan ailə ola bilmədi, lakin sonradan Saşa Yunus oğlu da Ən yaxşı imkan əld etmişdi, bir növ gözləmirdi həmin anda ə, topun ona bəlkə də gələcəyini diqqətli olmalıdı bütün futbolçular. Kün zərbəsi yenə edilir. Qapıya doğru zərbə və gol! Qəssasmanın 17-ci dəqiqəsində Qaradağ və Özbəkistan komandası fərqlənməyi bacarır, qarşılaşmaya Bələdiyyə qarşılaşmanın ilk dəqiqəsində Anar bir hücum qurmuşdu. Qaradağlı Üskatan kollektivi. Lakin sonradan oyunda bir növ durğunluq yaranmışdı. Səbail futbolçuları da bir neçə standart vəziyyət əldə etmişdilər. Künc zərbəsi, cərmə zərbəsi lakin həmin epizodları boşa verdilər və yaranmış elə ilk səfitinəmsə Qaradağlı Üskatanın ilk künc zərbəsi idi ki, bu yerinə yetirildi və elə ondan da yararlanmağı bacardılar. Hazırda meydan sahibləri 1:0 hesabı ilə önərlər. Qayda pozulub. Anar Babayevdir cərmə zərbəsi yerinə yetirilir. Elayda ola ötürmə, lakin top qapı tirinə dəyir. Çox təhlükəli bir epizod oldu bu epizodda. İzləyirik. 3 nəfərdən ibarət canlı sər ötürmə uzaq güncə və top qapı tirinə dəyərək meydanı tərk edir. Oyunda fasilə yaranıb. Ömər Paşayev məs Elçin Sadiqovun qoruduğu qapıya yaxınlaşır. Qapı torunda bir nasazlıq var. Bu epizodun təkrarı bir qədər fərqli akustdan. Yəqin ki, uzun ötürmə olacaq. Belə də edir. Həli qulun manafını düşünmüşdü, lakin soluncu nun ötürməsi dəqiq. Alınmadı. Mübariz Şaqquliyev sol canlı oynayır. Necat Əsgərov. İrəliyə doğru ötürmə. Rüfət Məmmədov istiqamətində, sağ yuxarıda var. Əli Qulunov lob səsi və gol! Əli Qulunov Allahfov qarşılaşmanın qəhrəmanla çevrilir artıq. Maçın 68-ci dəqiqəsində ikinci fürsəti əldən vermədi. Son tək ana baxırıq. Ofsaytdan söz belə gəlməz və bir növbələ beləyə gəldi ki, Əli Qulumanafı ötürmə edən elə Səbail futbolçular oldu. Nicat Əsgərovun ötürməsi bir daha fərqli ləqərsə təkrarı izləyəcəyik. Çox sürətli gedir bu epizod. Ona görə tam dəqiqlə demək olmaz, amma istəndən aldı Əli Qulumanafı artıq ikinci qolu vurdu və hesab arasındakı fərqi 2-1 etdi. Sağlardakı autları məs Sol جناح müdafiəsi Necat Əskərov yerinə yetirir. Necat topu hələ keçirib Cərməmelənin ərazisinə daxil oldu və penalti. Mərzəmin nöqtəni, 11 metrlik nöqtəni göstərir. Ömərpaşov və Ruslan Cəfərov sarı kart verilir. Qarşılaşmanı başa hakimi tərəfindən Fətəh Məmmədov topu qaltkiperdən götürdü. Bu isə epizodun təkrarı. Mərz Əli e, Neciyev Əskərovun həmin bir fəaliyyəti Özbəğrestinə verir. Etimadımı doğruldadır biləcəyimi. Rüfət topa yaxınlaşır, qapıya doğru zərbə və gol! Maçın 73-cü dəqiqəsində Rüfət Məmmədov üçüncü golu. Dragibin dafsını keçməyi bacarır və bu golun sevincini əskə salamı ilə qeyd edir. Qaradağlı Rüfət adlı futbolçuları. və həmin o imkan bu epizodda əlinə düşdü və kapitan həmin o etimadı doğrultdu. 3-0 və Qaradağ Neftəm artıq Səbayın komandası üzərində fəayət edən üstünlüyünü təmin edib. Mübarək. Əliqul Amanovla oynayır Nicat. Əliqulu cərimə münasəsinə daxil oldu. Əliqulu indi ötürməyə bilər Nicat. Nicat nə edəcək? Rüfət Məmmədov və gol! 62-ci dəqiqə və Rüfət Məmmədovdu bunu rəsmiləşdirir. Ə, bu qolla da Üsmat Məmmədov hesabı 4-0-a çatdırır. Futbolçular yenidən e, meydanın mərkəzindən topa nə daxil edəcəklər? Bizə isə vurulan golun təkrarı nümayiş olunacaq. Yenə də sol جناحdan qurulan hücum. Nicat Əskərov və Əliqulə Manafov dueti, tandemi, yekonda isə Rüfət Məmmədov həmin o sonluğu qoyur və bu epizodda isə Elvin Adəşirinli, onlar Babaevin zərbəsindən sonra top Qaradağlı Hökmatan futbolçusuna dəyərək meydanı tərk edir və künc zərbəsi yerinə yetirildikdə gol vurulur. Gol vurulur. Səbayel futbolçuları təsəlli qolunu axırki vurmağı bacardılar. Qarşılaşmanın əsas vaxtına əlavə olunmuş 1-ci dəqiqədə İlqiz Kərimli Elvinis oğusturmağı bacarmışdı, amma sonradan Səbail futbolçusuna topu aləkəşdir. Ramazan Abbasov sonunağa ötürmə. Elvin Adşirinli və ikinci gol. Və ikinci gol. Bu ça vurulan e, Səbail komandasının vurduğu ilk golun təkrarı. Bəlis, aşağı Yunsoğlu. Bu vuru, e, vurulan ilk goldu. Bu isə ikinci gol. Solcundan Elvin Adşirinli rəlliyir və e, fərqlənməyi bacarır lar rakosta Məhz Saşi Yunsoğlunun topa toxunduğunu düşündük amma sonradan informasiyanı dəqiqləşdirdik və avto gol qeydə alındı. Məhz e, Elmir Məmmədovun e, həmin epizodda avto golu vuran futbolçu olduğunu bildik. Beləliklə Ömər Paşayev Qaradağ-Şpata səbəli matçının final fitini səsləndirir. Fayda kədər məhsullar bir qarşılaşma oldu 4-2.